Mənim xeyirli olsun. Bilmirəm acaba. Xeyirli olsun. Çox sağ ol əziz. Neçə vaxtdır bu klipi gözləyirdin, fotosessiyalar eləyirdin. Deyirdi ki, ay indi Mehin orada bir dənə obrazlar çıxardacaq falan beşməkə. Gördü ki, ay yox, sən demə əməl başı geyinib keçinib çıxıb çöldə ağlayır. Yox, ağlamaq deyil idi bu əslində. Klipdə sadəcə xəyallarında canlandırdığı insanın Apravdaniya, necə deyirik biz bunu Azərbaycanda? Özünü doğrultmağını gözlədiyimiz bir insanın kimi ki həyatımızda istəyirik ki, gəlsin, özünü doğrultsun. Onu xəyal etdiyimiz bir obraz idi orada və bunu canlandırdıq. Mənə gəlir ki, yaxşı dağılındı. İstanbulda çəkdik klipi. Komanda Türkiyədən çox peşəkar bir komandayla çalışdıq. İstanbulda çəkmənin səbəbi texniki və heyətdirmi? Və yaxud da ki, görüntü? Bəli, heyətə görə. Heyətə görə və keyfiyyətə görə İstanbulda çəkdik. Çünki oradakı keyfiyyəti burada ala bilməyəcəkdik. Buradakı işlədiyimiz insanlar bizdən inciməsinlər, amma həqiqətən də iş prosesində belə çox böyük fərq var. Fərq nədədir ümumiyyətlə? Hər işin gedişatındadır. Elementar, yəni bizdə planlaşdırılma, hər şeyin dəqiq qurulmağında, bizdə misal üçün bir işi, daha doğrusu 5 işi bir nəfər öz öhdəsinə götürür və işin keyfiyyəti orada zəifləyir. Amma orada belədir ki, hər işin öz peşəkarı var və hər öz işini icra etdiyinə görə, hər öz işinə cavab deyildi. Yəni, adicə bir suyu stəkana süzən insan belə ayrıdır. Bəli, amma bizdə hər şeyi bir adam eləyir deyə keyfiyyət aşağı olur. Yaxşı, qiymət olaraq deməyəcəm nə qədər xərcləmişsən, yəni demək istəyirsən özünü deyərsən. Sadəcə olaraq qiymət etibarilə bizimki kliplərdən nə qədər fərqlənir? Yox, qiymət açıqlamayacam, amma fərqlənir. Yəni, neçə dəfə fərqlənir? Məsələn, bu, o klipin eynisin Azərbaycanda çəksəydin, neçə dəfə fərq olacaq? O klipin eynisin Azərbaycanda çəksəydik, o cür keyfiyyət ala bilməyəcəkdik, çünki orada axşam kadrları olduğuna görə... Məsələn, axşam çəkdi, taksilər gəldi, planlar getdi. Ona gətirirəm sözümü ki, axşam kadrları olduğuna görə işıqlanma məsələsi var orada. Eyni işıqlanmanı burada eləyə bilməyəcəkdik və elədiyimiz işin kütləsi zəif olduğuna görə biz daha ucuz və daha keyfiyyətsiz iş ərsəyə gətirəcəkdik. İki dəfə daha bahadır orada eləmək. İki. Bəli, amma keyfiyyət... Bəli, yox, deyim ki, 50 min vermişəm, yox, təbii ki, yox. O qiymət deyil, normal qiymətdir. Əslində desəm də çox normal qiymətdir. Amma keyfiyyət məni qanə elədi. Nəyə görə soruşam? Çünki bizdə, məsələn, Dilarənin keçən dəfə klipini təqdim eləyəndə Nail Naiboğlu ilə gəlmişdir. Nail həm rejissördür, həm senaristdir, həm işıqçıdır. Zarafat eləm təbii ki. Yox, zarafat eləm təbii ki. Naili buradan salamlayıram. Bayaq dediyi kimi, bizdə bir çox işi rejissör öz öhdəsinə götürür. Bizdə dəlidə belə olmamışdı. Nail ancaq rejissörlük etmişdi. Hətta scenari mən vermişdim. Yəni ki, neyin dalınca getməlidir. Əslində, yəni, bütün kliplərin rejissoru yarı mən eləyirəm. Çünki artıq mən beynim. Bizə bilirsiniz nə var fərqlilik? Hər şeydən problem eləmək. Məsəl üçün, biz xarizmanı çəkəndə, Məryamdır, mənim menedjerim, türk menedjerim. Biz oturmuşuq, məsəl üçün, saat 12-yə də 11 axşam. Biz fikirləşimdir ki, ayda burada bu lazımdır, bir dəqiqə. Zəng vurur, olacaq. Bu lazım, bu daha gözəl olar. Zəng vurur, yəni hər şey, yarım saatin, bir saatin içində hər şey var. Yəni sabah bizə çəkilişdə, amma hər şey var. Zəng vurursan, hər şey gətirirsən, bir yəni o qədər çox baha deyil deyil. Yəni bizdə bir də balaca şey var ki, hər şeydə problem eləmək, baş ümumiyyətcə hər yerdə. Ayda, onu eləmək çətin olacaq, ayda, bunu tapmaq çətin olacaq. Yəni, amma eləyilər axı insanlar, yəni. Özlərinə əziyyətə vermək istəmək. Əslində, mən bunu hər zaman deyirəm, biz haradasa öz fəaliyyət. Yəni, istəyir kim istəyir incisin, kim istəyir inciməsin. Yəni, bütün sahələrdə içi biz qarışıq, aparıcılar qarışıq, müğənnilər qarışıq, hamısı. Nə qədər məktəb oxusalar da, nə qədər... Baxanda ki, o birisilər necə işləyir? Biz özümüzü biraz öz fəaliyyət kimi gördük. Ola bilsin, istedad var. İstedad var, amma yetişdirən bir şəbəkə yoxdur. Tənbəl yox. Məsələ tənbəllikdə də gedir. Bu Azərbaycanlıdır, bizi axı necə belə demək olar? Yəni, məncə biz əksinə çox yaxşı bir iş ərsə gətirməyə, ortalığa gətirməli. Yəni, niyə deyilir ki, bu Azərbaycandır, amma belə şey olmaz axı. Bizə nə olur, biz çox keyfiyyəti, çox gözəl musiqi ərsə gətirə bilərik. Bizdə hər şey var. Biz hər şeydə bilər özümüz. Sadəcə
bu probleme döndürmeme her şeyi, əziyyət verme biraz özüne, komfort zonadan çıkmak ve çok güzel bir işler biz çünkü bizde derler var yani ayaklar var her biz eyni yani biz olabilir, insanız. Biz eyni. Sadece ama düşünce. Təşkilatı işler ki var mesela için o şef işler mesela stüdyo şefi olsun veya da ki klipte klipte veya musiqide falan da burada bir şef olmalıdır ki organize işlerine baksın. Var böyle yani, bir şey bizde. Bizde olabilsin var ama sadece olarak çok zayıf bir inkişaf var onun. Yani bu bütün sahelerde olmalıdır. Bir tek medeniyet sahesinde değil. Yani birçok diğer sahelerde de görürük ki bu organize işte haradasa aksırlıyor. Ve neye göre biz da, o belə işleyirik? O bayağı dediğim var. Zeng eliysen gelir. Rahatıq. Rahatıq ki hadi, hə, dostumuz gəlir. Əmi oğlu, bir doğumlu, xalı oğlu. Stoyka lazımdır. Məsəl ki, klipte var. O podium lazım bir saniye. Podium var, hesabı ağsa, böyle diametre gel. Yani her şey eləmək olur. Mən həqiqətən bundan şokta kalmıştım. Ve mən çekişe gələndə her şey yani tam timing'ı düşmüştü. Daha biz yani bir saat bir saat hele bir test çekmişti her şeyi. Biz oturmuştuk görürük ki bu 8'de gelmeliydi. Biz onu 8'de oturmuşu gözləyirik. Yani ama görürsün ki yani ona göre planlaştırma ben biz həqiqətən her şeyi özümüz gözəl eləyə bilərik. Sadece əziyyət vermək lazımdır ve küsməmək. Məsəl üçün deyirsəniz insana ki, biraz işdə, biraz öz vəziyyət ver, konfor zonadan çıx, biraz oru bura bak, təcrübə. Küsürlər ki, axı məndə də təcrübə var, axı mən profesionalam. Axı mən də peşəkarım, amma studiya gedəndə, mənim məsəl üçün Rima xanım var, Ukraynalı bir peşəkar səs, vokal coach, vokal müəllimə. Mən konservatoriya bitirmişəm və s. oxuya bilirəm, amma yenə də mənə lazım oldu. Hətta maska olaraq Rima xanım mənim yanındaydı və Xumay xanım bizdə vokal, iki dənə vokal coach var idi. Ki bizə kömək eləsinlər, necə səsi dəyişdirmək olur, necə göz, düzgün otuzdurmaq. Yəni, mən yenə deyə bilərim ki, mən vokal bitirmişəm, niyə mən lazımdır? Amma lazımdır. Lazım. İnsan hər zaman üzərində işləməlidir. Yəni, bu, bundan çəkinmək lazım deyil və bu beyabırçılı bir şey yoxdur burada. Bu normaldır. Məsəl üçün, mən soruşum, Rima xanım, mən burada necə daha şey? O deyir, məsəl üçün, bunu belə poz götür və oradan oxu, məsəl üçün. Və bu çox yani keyfiyyətlidir. Çox yani kısa zamanda sən tez ona elə bilərsən. Məncə biz peşəkarlara müraciət etməli və peşəkarlar yani çəkinməsinlər insanı və küsməməlidir. Yəni mən sözü qəbul eləməyə bacarmalıyıq. Bacarmalıdır. Amma hər şeydən küsürük. Biz deyəndə biz küsürük. Axı mənə nə olub? Heç nə. Həyat gedir, təcrübə gedir. Yəni ümumiyyətlə sistem dəyişir. Yəni videolar çəkəndə hər şey indi biz reelsan vertikal çəkirik. Hər şey dəyişilir, daha montaj dəyişilir. Yəni məncə biz nə qədər gediş atdığına tez-tez ona tutsaq, o qədər də yaxşıdır. Çünki adaptasiya olmalıdır. Qatar gedir, biz də qatarın dalınca qaçırıq. Yəni anladınız belə. Amma qatarın qabağında qaçmaq lazımdır. Yox, elə qatarın içində qatarın lazımdır ki, zamanı tuta biləsən. Çox gözəl olur da səni aparar lazımdır. Qatarın içində oturmaq lazımdır. Məncə də qatarı sürmək lazımdır. Ooo, yaxşısan, yaxşısan. Bu arada qatarı sürən, məsələn, Dilarədirsə, sən özünü canavardırsə, sən qatarın harasındasan? Yanımda oturub. Mən elə onun yanında. İkimiz də maşinist kimi yalnız və yalnız keyfiyyətli işlər təqdim eləməyə çalışırıq. Öz kütləmizi yetişdirməyə çalışırıq. Biz kütlənin dalıca getmirik. Çünki özümüzə uyğun, öz zövqümüzə uyğun işlər təqdim edirik ki, özümüzə uyğun da kütlə tərtib edək. Bax, Mehin çox gözəl səsi onu demək istəyirdim ki, mən bugün videoya yenə baxdım. Çox gözəl səsi var, ta konservatoriyanı bitirib xanım yenə də. Biz təhsilimiz yəni çox yüksəkdir, bağışlayın amma yenə də. Ona görə yəni demək istəyirəm ki, Mehin xanımın çox gözəl səsi var və çox xoşuma gəlir yəni. Həqiqətən ona görə mən inanıram ki, hər şey yaxşı olacaq. İnşallah.